Videomuza keçməzdən öncə kanala abunə olmağı unutmayın. Sizin dəstəyiniz bizim üçün önəmlidir. Türkiyə soyuq müharibə bitdikdən sonra müstəqil xarici və təhlükəsizlik siyasəti aparır. Bu, Vaşinqtondakı siyasi dairələrin xoşuna gəlmir. Telegraf.com xəbər verir ki, bu barədə Atlas Araşdırmalar Mərkəzinin analitik təhlilində deyilib. Məqalədə Türkiyə-ABŞ münasibətlərindəki son gəlişmələrə diqqət çəkilib. Stat. ABŞ Senatının Xarici Əlaqələr Komitəsinin sədri Robert Menendez növbəti dəfə Türkiyəni hədələyib. Amerikalı senator deyib ki, Türkiyə Aralıq dənizində ciddi təhdidə çevrilib. Menendez bildirib ki, Türkiyə NATO üzvü kimi ABŞ-ın müttəfiqi sayılsa da Egey dənizində Yunanistana təhlükə yaradı. O ilk dəfə deyil, Türkiyə əleyhinə açıqlama verir. Menendez 3 il əvvəl Ankaranı bu sözlərlə xəbərdar edirdi. Türkiyə Rusiyanın S-400 Zenit raket komplekslərini alacağı təqdirdə ABŞ sanksiyalar tətbiq edəcək və F-35 təyyarələrinin satışını dayandıracaq. Ankara kiminlə olduğunu seçməlidir. Türkiyə NATO-nun vacib müttəfiqi qalmaqda davam etməli ya da qərbdən uzaqlaşmalıdır. Türkiyə soyuq müharibə bitdikdən sonra müstəqil xarici və təhlükəsizlik siyasəti aparır. Bu, Vaşinqtondakı siyasi dairələrin xoşuna gəlmir. Bir qrup amerikalı siyasətçi hələ də hesab edir ki, Ankara soyuq müharibə illərində olduğu kimi yalnız Vaşinqtonun təlimatlarını yerinə yetirməlidir. Heç o zamanda mövqelər tam üst-üstə düşünürdü. Kipr adasında çevriliş edən Yunanlılar türkləri qətlə yetirəndə Vaşinqtondan səs çıxmırdı. Türkiyə elə ki, Kiprə desant çıxartdı, Vaşinqton Ankaranı hədələməyə başladı. Vaşinqtondakı Yunan və erməni lobbisi də hər zaman Türkiyəni hədəf seçib. Menendez onların sifarişini yerinə yetirir. Mərkəzin ekspertləri hesab edirlər ki, Menendez Türkiyə ilə Rusiya və Çin arasında bərabərlik işarəsi qoyanda bunun səbəblərini araşdırmalıdır. ABŞ Türkiyəyə raketlərdən müdafiə sistemləri satmadı. Ankara Rusiyaya müraciət etmək məcburiyyətində qaldı. Menendez Türkiyənin Rusiya ilə yaxınlaşmasından bu qədər narahatdırsa, hər zaman müdafiə etdiyi Ermənistana da çağırış etməlidir. Çünki Türkiyədən fərqli olaraq Ermənistan tamamilə Rusiyadan asılıdır. Statın sonu. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.